Tokay Məmmədovun Bakını bəzəyən heykəlləri Azərbaycan xalqının mədəniyyətini, tarixini, dünənini, bugününü və sabahını əks etdirir. Bu fikirləri xalq rəssamı görkəmli heykəltaraş Tokay Məmmədovla vida mərasimində Mədəniyyət naziri Əbülfəz Qarayev səsləndirib. Qeyd edib ki, Tokay Məmmədov uzun illər Azərbaycanda rəssamlıq məktəbinin formalaşmasında böyük rol oynayıb. Onun yaradıcılığı hər zaman dövlətin diqqətində olub. Görkəmli sənətkarın sənətə gəlməsində şəxsiyyət kimi formalaşmasında anası Azərbaycanın ilk qadın heykəltaraşı Zivər Məmmədovanın böyük rolu olub. 1942-ci ildə 7-ci sinfi bitirdikdən sonra o, Bakı rəssamlıq məktəbinə imtahan verir. O zaman yenicə təşkil edən heykəltaraşlıq şöbəsində ilk milli heykəltaraşımız Fuad Əbdürrəhmanovdan dərs almağa başlayır. Yaxınları onu güclü insan kimi xarakterizə edir. O, yaddaşlarda hər zaman fikrini açıq ifadə edən və cəsarətli insan kimi qalıb. Ailədə çox demokratik və müdrik insan idi. Uşaqlıqda mənim yanlış addımlarımı görəndə belə danlamırdı, anlamağa çalışırdı. Sənətində də çox dürüst olub, heç vaxt işinə soyuq yanaşmayıb. Çox cəsarətli adam idi, heç zaman şikayət etməyib. Həyatın zərbələrinə hər zaman sinə gərib. Bu, bizim üçün böyük itkidir. Tokay haqqında keçmişdə danışmaq çətindir. O, çətin insan idi, sadə insan deyildi, amma prinsipial insan idi. Onun yoxluğuna inanmaq çox çətindir. O, təpədən dırnağa yaradıcı insan idi. Tokay Məmmədov Azərbaycanın tanınmış şairlərinin, alimlərinin, dövlət xadimlərinin büst portretlərini və heykəllərini ustalıqla yaradıb. Onun əsərləri arasında Məhəmməd Füzulinin, Üzeyir Hacıbəyovun, Nəsiminin, Köroğlunun əzəmətli heykəlləri var. Tokay müəllim ilk heykəltaraşlardan biridir və o zamanlar ümumiyyətlə sənətdə sənətin bütün sahələrinə sevib gəliblər. Onun ən gözəl əsərlərdən biri Nəsimin əsəridir. Çox gözəl, çox peşəkar Bakıda olan. Sonra Füzulini, Əmir Eldar. Füzuli və Nizami demək olar ki, Azərbaycanın heykəltaraşlarının ürəyidir. Yaradıcılıqla yanaşı Tokay Məmmədov pedaqoji fəaliyyətlə də məşğul olub. Ömrünün sonuna dək Rəssamlıq Akademiyasının professoru, studiyanın rəhbəri olub. Çox sayda heykəltaraş yetişdirib. O, Rəssamlıq Akademiyasının aparıcı pedaqoğu heykəltaraşlardan olub. Yaradıcılıq emalatxanasında işləyib. Tələbələrinə qarşı çox tələbkar olub. İncəsənət Universitetində heykəltaraşlıq kafedrasının müdiri işləyib. Yaradıcılığında nə qədər böyük işlər görübsə, müəllim kimi də bir o qədər töhfələr verib. Leninqradda universiteti bitirəndə biz əməkdaşlıq etmişik. Dram teatrının qarşısındakı Füzulinin heykəlini də biz birgə hazırlamışıq. Tokay Məmmədov rəssamlıq və heykəltaraşlıq sənətində ilkləri imza atan sənətkarlardandır. Azərbaycan heykəltaraşlığında ağac materialdan ilk dəfə məhz o istifadə edib. Görkəmli sənətkarın çoxşaxəli bədii yaradıcılıq və pedaqoji fəaliyyəti daim dövlət tərəfindən yüksək qiymətləndirilib. O, şöhrət, şərəf ordenləri, eləcə də prezidentin fəxri diplomu ilə təltif olunub. Tokay Məmmədov mayın 2-sində 91 yaşında vəfat edib. Görkəmli sənətkarın vəsiyyətinə əsasən 2-ci fəxri xiyabanda həyat yoldaşının yanında dəfn edilib. Nailə Həsənova, Feyruz Rəhimov, CBC.